Əlahiz bəy, bugün siz müasir vəkillər kollegiyası, hallı təşkilatın yaranması gerçekleştirmişsiniz ve bununla bağlı üç toplantı oldu. Bu hansı zaruretten yarandı ve məqsədiniz nədir? Gelecekte daha ne güzel görmek Sağ olun. Bu tək mənim təşəbbüsüm deyil. Bir grup hüquqşünas xeyli müddətdir ki, bu istiqamətdə müzakirələr aparır və çalışırıq ki, Azərbaycanda vəkillik sahəsindəki vəziyyət dəyişsin. Bu barədə vəziyyətin dəyişməsi ona görə zəruridir ki, hazırda Azərbaycan Respublikasında vəkilliyin vəziyyətinin qənaətbəxş olmadığı, Azərbaycanın üzv olduğu Avropa təşkilatlarındakı əhatə etdiyi ölkələrdəki göstəricilərdən xeyli aşağı olduğu nə rəsmi hakimiyyət, nə vəkillər kollegiyasının rəhbəri tərəfindən danılmış. Danılmaz faktdır ki, Azərbaycanda vəkilə çatımlılıq sahəsində vəziyyət nəinki keçmiş, nəinki Avropa ölkələrindən, hətta qonşu Ermənistandan, Gürcüstandan da ciddi surətdə geri qalmadadır. Vəkillər kollegiyasına 2016-2017-ci ilin dekabrında keçirilən belə yeni vəzifə təyinatından sonra seçki demək olmazdı ona, çünki heç bir onun seçki ilə əlaqəsi yox idi. 2017-ci ilin dekabrında 815 nəfər vəkili 815 nəfər vəkili 115-inin iştirakı ilə güya yenidən vəkillər kollegiyası təşkil edildi, yeni sədr seçildi, yeni idarə heyəti seçildi. Əslində o deməli yeni rəyasət heyəti heç bir yenilik etmədi. Sonra 2023-cü ildə belə bir seçki keçirildi. Yenə də 2300-ə qədər vəkilin güya cəmi 166-sının iştirakı ilə seçki keçirildi, vəkillər kollegiyasının rəhbərliyi formalaşdı. Ancaq Azərbaycanda vəkillik sahəsində vəziyyət dəyişmədi. Bu dəyişikliyin zəruri edən səbəblər nədir? Əvvəla, həm hakimiyyət nümayəndələri, həm beynəlxalq təşkilatlar qeyd elədiyim kimi bir mənalı şəkildə vurğulayırlar ki, Azərbaycan insanının vəkilə çatımlılıq məsələsi çox aşağı səviyyədədir. Çox aşağı səviyyədədir. Yəni biz Avropadakı ən minimal standartdan belə 8.8 dəfə geri qalmışıq. Bu vəziyyətin düzəldilməsi sahəsində səlahiyyətli orqan, təşəbbüs etməli orqan, vəkillər kollegiyası nəinki bir təşəbbüs göstərir, hətta göstərilən təşəbbüslərin hamısının artıq qarşısını alan bir maneəyə çevirir. Zamanla Azərbaycan Respublikasında insan hüquqlarının vəziyyəti haqqında Amerika Dövlət Departamentinin hesabatında, mən nəzərdə tuturam, 2020-ci ildə dərc olunmuş departamentin hesabatında, BMT baş katibinin insan hüquqları üzrə xüsusi müvəkkilləri, məruzəçiləri, Monika Pinto'nun, Michel Post'un məruzələrində, beynəlxalq təşkilatların, nüfuzlu beynəlxalq hüquq təşkilatlarının məruzələrində, hesabatlarında Azərbaycanda vəkillik sahəsində vəziyyətin qənaətbəxş olmadığı haqqında deməli müddəalar yer alır. Bununla bağlı göstərilən hər bir təşəbbüs vəkillər kollegiyasının yeni, əslində isə köhnə rəhbərliyi tərəfindən qarşıda alınır. Mən misal üçün deyərdim ki, Azərbaycanda dediyim kimi, Azərbaycanda adam başına düşən vəkillərin sayına görə Azərbaycan ən aşağı Avropa göstəricisindən 8.8 dəfə geri qalır. Amma vəziyyəti düzəltmək üçün vəkillər kollegiyası nə edir? Nəinki təşəbbüs etmir? Nəinki təşəbbüs etmir? Altıncı zaraq qeyd edirəm. Bu təşəbbüslərlə bağlı çıxış edən rəsmi dövlət orqanlarının təşəbbüslərini belə bloklayır. Əlahiz bəy, burada
karşı taraf belə iddia edirlər ki, yəni siz deyən kimi onlar hakimiyyətə gələndə, yəni sizin təbirinizdə 815 nəfər vəkil var idi, indi 3000-dən artıq. Yəni bunu müsbət inkişaf kimi qələmə verərlər. Bunu bu barədə deyək. Xeyr, o belə deyək də. Əvvəla 3000-dən artıq heç nə yoxdur. 2300 vəkil var Azərbaycanda. 2023-cü ilin martına olan məlumatdır bu. O vəkillərin də böyük bir hissəsi fəaliyyət göstərmir. İkinci bir tərəfdən. Yaxşı, tutaq ki, artıb. Vəkillər, deməli, sayı artıb. Düzdürmə? Bunu reklamlarda görürük. Vəkillər kollegiyasının hesabatlarında, reklam çarxlarında hər yerdə təbliğat aparırlar. Düzdürmə? Ancaq bu artıma baxmayaraq, o artım tempi ilə biz nə vaxt Azərbaycanda vəkilə çatımlıq bir normal səviyyə gəlib çatırlar. Vəkillər kollegiyası bununla bağlı, dediyim kimi, heç bir təşəbbüs irəli sürmür. Təşəbbüs irəli sürüb, xanım Ombudsman Səbinə Əliyeva Milli Məclisə bir layihə təklif edib ki, 7 il dövlət qurluğunda çalışan şəxslər, keçmiş məhkəmə sədrləri, hakimlər, bir kateqoriya insanlar vəkilliyə imtihan vermədən, yazılı test keçmədən, məcburi təlimlərə, icbari təlimlərə cəlb edilmədən qəbul edilsinlər. Öz-özlüyündə normal bir təşəbbüs. Amma bu təşəbbüs vəkillər kollegiyasının hazırkı rəhbərliyinin bu sahədə yaratdığı inhisarçılığın qarşısını alır. Yəni onlar istəyirlər ki, bunların iradəsindən kənar heç kəs vəkillər kollegiyasının üzvü olmasın və ölkədə vəkilliyindən məşğul olmasın. Bu təşəbbüsə qarşı çıxış edənlərin biri və birincisi vəkillər kollegiyasının sədri Anar Bağırovdur. Digərlər adamlar ki, bu təşəbbüsdə nə var axı? Bu vəkillərin sayının artmasına radikal şəkildə, bir xeyli dərəcədə, radikal olmasa da, bir xeyli dərəcədə artmasına gətirib çıxarda bilər. Adam başına düşən vəkilliyin, indi bu gün Azərbaycanda, səhv etmirəmsə, hər 10 min nəfərə düşən vəkilin sayı 2,3 nəfərdir. Əvvəllər 0,8 idi, indi bir qədər artıb. Bu təşəbbüsdür, hanım Ombudsmanın təşəbbüsüdür. Buna qarşı niyə çıxmalısınız siz? Bilirsiniz, niyə çıxırlar? Mən dinləyicilər üçün maraqlı olar deyənə bu misalı gətirir. Anar Bağırovun Vəkillər Kollegiyasının sədri olduğu dövrdə keçirilən test imtihanında iştirak edənlərin bir qrupun deyirəm, bir qrupda deməli 96 nəfər, gərək ki 94 nəfər. Şəxs ikinci tura saxlanmışdı. İkinci turdan, yəni yazılı şifahi mərhələdən keçməli idilər. Şifahi mərhələdən keçmə kursunda bu adamların 8 nəfərin saxladılar qıraqda. Sonra bəlli oldu ki, bu 8 nəfər kimdir? Azərbaycan Praktiki Hüquq Mərkəzinin fəal gəncləri. Praktiki Hüquq Mərkəzi deyilən Praktik Hüquqşünaslar qrupu deyilən bir qrup vardı. O qrupda təmsil olunan Samirə Ağayev idi, Xalid Ağali idi, Asima Nəsirli idi, Səməd Rəhimov idi, Azərbaycanın istedadlı gəncləri idi. Bu adamların heç biri ikinci turdan vəkilliyə buraxılmadılar. Hansı ki, yüksək balla birinci mərhələdən keçmişdilər. Niyə buraxılmadılar? Çünki zamanla bu insanların, belə deyək də, yaltaq münasibəti görünmürdü. Bu adamları hamısı üst tutdu Avropa Məhkəməsinə. Amma kimləri götürdülər? Milli Təhlükəsizlik Nazirliyindən cinayət törətdiyinə görə qovulmuş müstəntiqləri. Sonra onların da hamısı həbs olundular. Bir hissəsi yəni həbs olundular. Bu adamlar üçün Anar Bağırovun yeni rəhbəri qapını həmişə açıq saxlayır. Cavanlar üçün, gənclər üçün, bax, bunların gətirdiyi yeniliyin biri budur. Cəmiyyət bunu görməlidir. İndi biz o maliyyə maxinasiyaları haqqında, o nələr haqqında biz zamanla danışırıq. Məsələn, dövlət Azərbaycan Respublikasında vəkilliyin inkişafı üçün 1 milyon pul ayırır. Baxın, 480 neçə mini maşınların alınmasına, maşın parkının alınmasına yönəlir.
Dövlət Azərbaycan Respublikasında pulsuz xidmət, hüquqi xidmət üçün pula edir. 48%-in, 42%-in istifadə edirlər, qalanın güyəçi dövlətə qaytarırlar. Axı bu imkansız təbəqəni dövlət nəzərə alır. Bu günlərimi məqsədə yönlü şəkildə müəyyən bir qrup insanların vəkillikdən kənarda saxlanması ilə məşğuldur vəkillər kollegiyasının rəhbərliyi. Baxın, bugünkü bizim iclasımızda iştirak edən cənab Cəmal Bağırzadə, hüquqşünas, vəkillik üzrə imtihan testindən keçir, ikinci turda gedir, ikinci turda, yəni şifahi imtihan mərhələsindən keçəndə buna sənəd tərtib eləyib verirlər ki, cənab Cəmal Bağırzadə, siz ikinci imtihan mərhələsinə keçmişsiniz. Ki, onunla da keçmişsiniz. Bu dərc olunur. İnternet resurslərində yerləşdirilir. Sonra nə olur? İkinci bir sənəd tərtib eləyirlər. İnsana ikinci bir sənəd verirlər ki, yox, siz keçməmsiniz. Eyni möhür ştampına. Niyə görə bu baş verir? Niyə görə bu kimi saxtalaşdırmalar baş tuta bilir? Çünki Azərbaycan Respublikası Vəkillər Kollegiyasının rəhbərliyi, İdarə heyəti, rəyasət heyəti, ixtisas komissiyası, intizam komissiyası cəmi iki firmanın əsasən əməkdaşlarıdır. Buropono şirkətinin və Bakı Hüquq Mərkəzinin. Bakı Hüquq Mərkəzi cənab Anar Bağırovun işçisi olduğu Əliya Nazirinin oğluna məxsusdur. Bakı Hüquq Mərkəzi monopoliya bunlardadır. Və ikinci Buropono Hüquq Şirkəti də yenə də Vəkillər Kollegiyasının rəhbərində təmsil olunan şəxsindir. Qalan insanlar, yəni o kontekstdə götürəndə vəkillər istədikləri kimi cəzalandırırlar, istədiklərini qəbul edirlər, istədiklərini qəbul etmirlər. Mənim özümün 3 işim, 4 işim hazırda Avropa Məhkəməsinin icraatındadır və sonuncu ərzəm 2021-ci ilin fevralın 8-dən Anar Bağırovun stolun üstündədir. Hələ bu günə qədər ona baxılması təmin olunur. Bu şəxslər nə bir təlimat işləyib hazırlayırlar ki, vəkillik sahəsində vəziyyət dəyişdi. Nə bir təşəbbüs irəli sürürlər. Mən danışdım, dedim ki, xanım ombudsmanın təşəbbüsü necə blokladılar, necə bir, belə bir başqa təşəbbüslərin də hamısı o şəkildədir. Amma əslində nə baş verir? İctimaiyyət bununla bağlı məlumatlanmalıdır və bizim də təsis etməkdə məqsədimiz odur ki, vəkillik sahəsində Azərbaycanda dövlətin də xəttində, dövlətin də rəsmi elan elədiyi xəttdə bu var ki, bu sahədə vəziyyət dəyişdi. Əlahət bəy, vəkillər kollegiyası deyil dövlət təşkilatı. Yəni, beynəlxalq təşkilatların, beynəlxalq nümunələrdən istifadə edilir. Bəs Azərbaycan qanunvericiliyi imkan verir ki, yəni buna alternativ, oxşar qurumlar yaradılmasına? Qanunda vəkillər və vəkillik fəaliyyəti haqqında qanunda, eləcə də qeyri-hökumət təşkilatların fəaliyyətini də məsələn qanunvericilikdə bununla bağlı heç bir qadağa yoxdur. Sadəcə vəkillər və vəkillik fəaliyyəti haqqında qanunda dolaşıq olan bir müddəalar var ki, belə yaranır ki, güya ki, vəkillik fəaliyyəti vəkillər kollegiyasının müstəsna deməli sahəsidir, vəkillər kollegiyası müstəsna bir sahədir. Bu necə ola bilər ki, məsələn, əgər vəkillər kollegiyası qeyri-hökumət təşkilatıdırsa, bu sahədə başqa bir təşkilat yaradılıb qeyd alına bilməz. Qanunda harada var qadağa? Biz o qadağanı görürük. Bu süni şəkildə, yenə deyirəm ki, süni şəkildə yaradılmış bir maniyədir ki, heç bir kəs vəkillik sahəsindəki fəaliyyətlə məşğul olmasın, kimlərinsə iradəsindən kənarda heç kəs məşğul olmasın. Biz hər halda təşəbbüs edirik və bu təşəbbüsdə də mən demirəm ki, bu uğur qazanacaq, yəni uğur qazanacağına mən əminəm, ancaq cəmiyyətin gözlədiyi kimi tutaq ki, bu cəmiyyət qeydə alınacaq, buna status veriləcək, biz alternativ vəkillər kollegiyasının üzvləri vəkil kimi məhkəmələrdə iştirak edəcək. Mən bu iddiada döyürəm, yəni reallıq belə deyil. Amma biz
bununla bağlı təşəbbüslər irəli sürəcəyik, məhkəmələr iclaslarını aparacaq. Çünki yenə deyirəm ki, vəkillər kollegiyası əslində vəkillər və vəkillik fəaliyyəti haqqında qanun təkmilləşdirilməsi istiqamətində də təşəbbüslər irəli sürməlidir. Amma o qanunvericiliklə bağlı bunların heç bir təşəbbüsünə rast gəlmək olmaz. Əvəzinə nə görürük? Xaricə sayısız səfərlər, hesabatlılığın təmin edilməməsi, hər bir təşəbbüsün mütləq qaydada, mütərəqli təşəbbüsün, misal çəkdim mən ombudsman, xanım ombudsmanın müraciətin bir ştıqla, belə deyək, bir süngüylə qarşılanması. Biz bu sahədə işlər görmək niyyətindəyik. Azərbaycanda insan hüquqlarının vəziyyəti ilə bağlı, Azərbaycanda vəkilliyin vəziyyəti ilə bağlı alternativ hesabatlar dərc etmək, beynəlxalq təşkilatlara müraciətlər, dövlət orqanlarına, Azərbaycanın dövlət orqanlarına təşəbbüslər irəli sürmək, layihələr irəli sürmək niyyətindəyik. Bu sahədə fəaliyyətimizi davam etdirməyə planlaşdırırıq. Vəkillər, üzr istəyirəm, vəkilliklə bağlı, siz baxın, axşama kimi biz nə görürük? Cübbə sərgisi, idman yarışı, sonra biz bu kimi belə tədbirlər, təbliğat tədbirləri və belə bir görüntü yaradılır ki, siz dediniz, görürsünüz, siz məsələn jurnalistsiniz, cəmiyyəti çaşdırırlar ki, güya hər şey yaxşıdır. Belə deyirlər ki, 95% vəkillər bizdən narazıdır. Hanı 95%? 39 nəfərdir. Onların iyidimsi, daimi əsaslarla vəkillər kollegiyasının təbliğatı ilə məşğuldurlar. 19 nəfəri epizodik və götürsəniz, onların əksəriyyəti Bropona və deməli, Bakı Hüquq Mərkəzinin vəkilləri. Qalan vəkillərlə bağlı məsələ tamamilə başqadır. O ki, dediyiniz haykü ki, var, neçə hüquq bürosu açıldı. Mən bax, buradan səsləndim. Zakatala vəkil bürosunun yerini döşünlər görək, haradadır? Elan ediblər də, vəkillər bürosu. Zakatala, ola bilsin, mən bunu bir qədər əvvəl, bir ay əvvəl də səsləndirmişəm. Ola bilsin, nə isə yazıb üstünə yapışdırsınlar. Yaz, deysinlər. Şəkil vəkil bürosunun əmlakı nədən ibarətdir? Şəkil vəkil bürosu nədir təmir olunub, necə olub? Nə oldu ki, şəkil vəkil bürosunun rəhbəri özünün pulunu tələb edəndə ki, mən pul qoymuşam bu büronun düzəldilməsinə, dərhal 3 nəfər prokurorluğa müraciət elədi, vəkili də kənarlaşdırdılar. Necə baş verir bunlar? Cəmiyyət bunlardan xəbərdardır mı? Amma ya görünən kimi, hain küyün təsiratını görürük. Vəkillər kollegiyasının uğurları haqqında danışanda deyirlər ki, biz filan beynəlxalq təşkilata qəbul olunduq filan. Gələndə çox ciddi iddialarla gəlmişdilər. Deyirdilər ki, biz açıqlığı. Vəkillər kollegiyasının maliyyə hesabatını harada görmək olar? Harada oxumaq olar ki, vəkillərdən o alınan pullar ki, müxtəlif adlarla marka pulu alırlar. Ondan sonra dövlət imtihan komissiyasına güya vəkilin imtihanından keçməsi 200 manat alınan pulun 30 manatın dövlət imtihan komissiyasına keçirilir. Bəs qalanı. Bununla bağlı mən havadan demirəm. Bununla bağlı Abdullah Əfəndizadənin, mənim, digər məhkəmə vəkillərin məhkəmə işləri var. Digər vəkillərin məhkəmə işləri var. Bax, məsələn, Cəmal Bağırzadənin o misal çəkdiyi misalla bağlı mən Anar Bağırovu məhkəməyə çağırtdırmışam. Sənədləri təqdim eləmişəm. Bu günlərimi bizim alternativ vəkillər kollegiyası, müasir vəkillər kollegiyası nə cür olur olsun, hələ biz müzakirələrimiz yəni tam başa çatmayıb, təşkilatı işlərimiz bir qeyri çoxdur, baxmayaraq ki, onun demək olar ki, nizamnaməsi, əsasnaməsi, strukturu ilə bağlı, sənədləri, təhsislə bağlı sənədləri hazır eləmişik. Yeri gəlmişkən bir gün ki, bizim müzakirələrimiz çox səmərəli oldu, həddən artıq səmərəli oldu. Biz çox məsələlərlə bağlı fikirlərimizi bir yerdə, bir
cəmləyə bildik, uyğunlaşdıra bildik. Bu hesabatlarla bağlı. Yəni görəcəyimiz işlər bu istiqamətdədir. Bu təşkilatda olmaz olan istədiyiniz təşkilatda vəkillər kollegiyasının olmayan vəkillər var və yaxud da hal-hazırda yəni Anar Bağırovun rəhbərliyi fəaliyyət göstərən vəkillər kollegiyasının olan vəkillər də var mı? Bax, bu bizdə mübahisə mövzusudur. Yəni mübahisə mövzusu əslində bir qədər belə deyək ki, bir qədər də belə deyək də, hələlik təşəbbüsçülərin içərisində fəaliyyətdə olan vəkil yox. Bu bir mənalıdır. Yəni əsasən vəkillər kollegiyasının üzvü olmuş müxtəlif səbəblərdən vəkillər kollegiyasının vəkillik fəaliyyətindən məhrum edilmiş, amma mübarizəsini davam etdirən vəkillər var və bir də hüquqşünaslar. O hüquqşünaslar ki, uzun müddət nümayəndəlik institutunda işləyiblər, yəni nümayəndəliklə məşğul olublar, praktiki hüquq fəaliyyəti ilə məşğul olublar, amma biz təşəbbüslər edirik ki, bu bununla bağlı məsələ bizim aramızda olan bir konsensus yaransın, fikir konsensusu yaransın ki, kimlər ona üz ola bilər. Müzakirələrimizi açıq aparırıq, müzakirələrimiz həm fərdi qaydada, həm belə necə deyərlər, təşəbbüs qrupunun üzvləri tərəfindən aparılır. İctimai müzakirələr üçün bəzən biz açıq çıxışlar edirik. İndi bu sahədə fəaliyyətimizi bir qədər təkmilləşdiririk, qəbul edirik ki, bu ağır bir işdir. Şübhəsiz ki, biz təşkilatı təsis edəndə, son təsis sənədlərini imzalayanda o amili nəzərə alacaq ki, əksəriyyət hüquqşünaslar nə düşünürlər? Əksəriyyət hüquqşünaslar nə düşünürlər? Bununla bağlı onların fikirləri, arzuları nədən ibarətdir? Bu bilmənalıdır ki, dəyərli bəy, bu sahədə vəziyyətin faciəli olması, dəyişməsi ilə bağlı düşünən insanlar var. Mən bayaqlarımı bir hələ dövlət orqanlarından dedim ki, xanım ombudsmanın təşəbbüslərin və vəkillər kollegiyasında vəziyyətin yaxşı olmadığını dilə gətirən çox mərtəbəli insanlar deyək ki, əvvəllər çıxışları var idi, Ali Məhkəmənin sədrini, Ramiz Rızayevin vəkil yazılarının keyfiyyəti ilə bağlı çıxışı var idi ki, bərbat vəziyyətlərdir, çox bərbat vəziyyətlərdir. Bunlar ancaq haşu ilə deyirlər ki, hər şey əladır, hər şey yaxşıdır, amma biz elə fikirdə deyilir. Götürün, siyasi işlərə çıxmayan kifayət qədər vəkil var ki, açıqlama verirlər, bizi məhkəmələrə buraxmırlar. Mən misal çəkirəm, məsələn, Ramiz Rüstəmovun vəkilin publik çıxışı var. Yaxud da götürün, Tərtər işin, Hovuz işin, Gəncə işin. Hanı orada vəkillər? Ne cür vəkillər bu qanunsuzluqlara qarşı ciddi etirazların ortaya qoya bilməyiblər. Asılılıq nədən yaranır? Nə halda yaranır? Və deyərdim ki, bu asılılığın qarşısında asılılıq heç yoxdur mu? Qətiyyən elə deyil. 2019-cu ildən mən bir məhkəmə, deməli təqsirləndirilən şəxsin məhkəmə ifadəsi barədə yazıram. Deyir ki, təqdim olunmuş vəkili gətirdilər. O sənədləri imzalamaqdan imtina edədi, çünki mənim vəziyyətimi görürdü. Onda müstəntiq vəkilin yaxasından yapışdı, dedi, indi sənlə danışacaqlar. Görsənlə kim danışacaq? Biraz keçdi, deyir vəkil, Əli Əsə sənədlərim, kimdir axı o adam? Ondan kim danışdı? Müstəntiqdən qorxmayan vəkil kimdən qorxa bilər? Əslində, faktiki cinayət baş verir. Vəkilə təsir ediblər. Vəkil Şirvan Apellyasiya Məhkəməsində döyülmüşdür. Nəticəsi nə oldu? Bu günlərin vəkillər, başqasının hüquqlarını qorumalı olan vəkillər özləri hüquqsuz bir vəziyyətə düşüblər. Dediyim kimi, niyə görə hüquqsuz vəziyyətə düşüblər? Çünki vəkillər vəziyyəti, real vəziyyəti görürlər. Onlar görürlər ki, tutaq ki, vəkil Cavad Cavadovu cəzalandırırlar ki, sən müdafiə etdiyin şəxsən jurnalist kimi intervyu götürmüsən, müsahibə almışsan. Amma
başqa vəkili, özlərinə yaxın olan adamı necə müdafiə edirlər? Necə bir belə bir o vəkilin sonra baxırsan ki, üstünlüyü nə dəymiş? Baxırsan, görürsən ki, hə, tərifləməyi bacarır. Bax, Avropa Məhkəməsinin qərarını götürür. Bilirsiniz, başqa cür də ola bilməzdi. O işi MT-nə aparanda bir sıra hüquqşünasların özlərində müəyyən bir şübhələr vardı. Yəni ki, nə var idi? Siz onu neynirsiniz ki? Baxın, elə vəkil var ki, onun haqqında Avropa Məhkəməsinin də qərarı var. Elə hüquqşünas var ki, onun haqqında Avropa Məhkəməsinin də qərarı var. Qərar icra edilmiş. Amma konkret deyirsiniz də, mən də konkret deyim. Açın internet resurslarında gərək ki, familiyası sahib Azərbaycan Əmək Hüquqları Liqasının Məmmədov işi var. Azərbaycan Respublikası Ali Məhkəməsi səviyyəsində iş həmin nümayəndənin, həmin şəxsin əleyhinə başa çatır. İddia təmin edilməyib, vəkilliyə bərpa edilməklə bağlı. Anar Bağırov gələn kim bərpa edib? Niyə? Anar Bağırov əvvəllər onun işdə nümayəndəsi olmuş. Və biz də bunu deyirik də. Biz də onu deyirik ki, Cəmal Bağırzadəyə iki variantda sənəd yazı verirlər ki, sən keçmişsən sonra deyirlər ki, yox, Cəmal Bağırzadə keçə bilməz. Cəmal Bağırzadə vəkilliyinlə məşğul ola bilməz. Namizə Səfərov yaşlı vaxtında gedir testdən keçir. İkinci turdan deyirlər ki, yoxsa keçə bilməzsən. İkinci turdan. Praktik hüquqşünaslar qrupunun savadlı cavan üzvləri gedirlər, testdən keçirlər. Yox, ikinci mərhələdən siz keçə bilməzsən. Eyni hadisə mənlə də bağlı baş verir. Özdə ki, necə eləyirlər bunu mən sizə deyim? Qanunla bütün əsasnamələri də pozurlar ki, iş başa çatanda elan eləməlidirlər. Bunlar elan zədə eləmirlər. Heç nə elan zədə eləmirlər. Sonra özləri müzakirə aparırlar. Yox, biz bunu buraxarıq, buraxmarıq. Sonradan istədikləri şəkildə, qərarı istədikləri şəkildə saxtalaşdırırlar. Baxın, Yalçın İmanov haqqında qərarın saxtalaşdırılması ilə bağlı internet resurslarında məlumat var. İndiyə qədər ki, Yalçın İmanov çıxarılanda Azər Tağıyev idi, rəhmətli vəkillər kollegiyasının sədri. Mən deyim, mən şəxsən Azər Tağıyevin vaxtında vəkillik statusumu itirmişəm. Amma insaf naminə deməliyik ki, vicdanla deməliyik ki, o vaxtı vəziyyət indiki qədər dözülməz deyildi. O vaxtı vəkillər kollegiyası ayrı-ayrı vəkillər idi. Baxırlar mənim özümə. Vəkillər kollegiyasından xaric etmişdisə də, ümumən vəkillər təqib edilmirdi. Təqib olunmurdu vəkillər. Ümumən belə bir toplu, sürçüklü. Ən azından bu təqibdə vəkillər kollegiyasının rəhbəri iştirak etmirdi. Post-sovet ölkələrindən, deyək ki, bir qədər avtoritar rejim olan Belarusda, Rusiyada vəkillərin sıxışdırılması var. Amma burada vəkillərin sıxışdırılmasını kim həyata keçirir? Deyək ki, Belarusda Ədliyyə Nazirliyi, Rusiyada İstintaq Baş İdarəsi, Federal İstintaq İdarəsi vəkillərin təqibini, saxta cinayətçi açırlar, bir yolla sıxışdırırlar. Azərbaycan yeganə ölkədir ki, vəkillər kollegiyası bu missiyanı özü özlərinə götürür. İndi onlar özlərinə necə sıxışdırırlar, mən bilmirəm. Mənim üçün çox bir mənəvi də bir məsələdir ki, yəni Sovet dövrəmində belə bir şey. Vəkillər kollegiyasına qayıtsın, yəni vəkillər kollegiyasının özündə, yəni rəyasət heyəti altında qurum var, sonra İdam ve İnsan Komissiyası deyilən bir qurum var. Yəni çox vaxtda, yəni bu işdən çıxma məsələləri, mülki məsələlərdən olanda bu həmkarların rəyi kimi bir qurum var, yəni əslində İnsan Komissiyasının rəyi əsasında
Bəli. Yəni o qurum özü nədən ibarətdir? Mənim olan məlumata görə o qurumda iştirak edən, o qurumun sədri haqqında da mətbuatda yaxşı sözlər deyilmir. İntizamsızlığına görə, bəli, ona görə də vəkilliyin kəmiyyəti nüfuzu yox. O rəhbər vəzifə, rəhbər orqanların, vəkilliyin rəhbər heyətinin cəmiyyətdəki nüfuzu ilə də bir yüksək deyil. Hüquq ictimaiyyəti arasında da yüksək deyil. Bu sahədə yenə deyirəm ki, cəmiyyət aldadılır. Məsələn, Anar Bağırovun bir çıxışı var, deyir ki, bizdə Vəkillər kollegiyası heç kədi vəkillər kollegiyasının rəhbəri heç kədi vəkillikdən azad etmir. Doğrudan mı elədir? Mənim qərarım var haqqımda. Canlı mən vəkiləm. 20 ildən artıq vəkillik stajım olub. 30 ildən yuxarıda vəkillik belə praktiki hüquqşünə fəaliyyəti ilə məşğulub. Mənim haqqımdakı qərarda yazılıb ki, vəkillik fəaliyyətinə xitam verirsin və kollegiya üzvlüyündən çıxarırsın. Orada vəkillər kollegiyasının sədri Azər Tağıyevin imzası yoxdur. İmza eləməkdən imtina edir ki, bu qanunsuz bir şeydir, mən niyə imza etməliyəm? Amma Anar Bağırovun imzası birincidir. Anar Bağırovun imzası birincidir. Ona görə də o deyəndə ki, mən... Bizdə vəkilləri belə çıxartmırlar. Mən deyirəm ki, gəlin məhkəmədə deyin də. Yaxud da Anar müəllimin bir məşhur cəhan çıxışı var. Deyir ki, bizim ikinci mərhələdə məqsədimiz, vəkillər kollegiyasına qəbulda ikinci mərhələdə məqsədimiz sadəcə vəkilin bildiyini yoxlamaq yox, deyək görək ki, özü vəkil danışa bilirmi, nit qabiliyyəti varmı, bundan vəkil olarmı? Nədənsə bu orqan 25 ildən artıq staj olan Namizəd Səfərovun vəkil olmaması, ola bilməməsi qənaətinə gəlirlər. Yaxud 20 il stajı olan Nəlayif Həsənovun vəkil ola bilməməsi qənaətinə gəlir. Amma dediyim kimi, bir gündə vəkillik fəaliyyəti olmayan insanların vəkillik fəaliyyəti ilə məşğul ola bilməsi qənaətinə gəlirlər. Bu məsələdə də yenə deyirəm ki, bir hər şey təbliğatın altında qoymaq bir haşiyçülüklə, bir sözçülüklə, bir deməli bir təbliğat maşını ilə belə bir görüntü yaradırlar. Necə olur ki, ancaq praktiki hüquqşünaslar qrupunun üzvləri ikinci mərhələdən keçmirlər. Bəli. Əlbəttə, vaxtımız azdır, amma biz özümüz də məhkəmələrdə iştirak edirik. Siz deyən və bizim özümüzün də gördüyümüz xeyli problem var. Bəli. Vəkilliyi ilə bağlı, vəkillərin fəaliyyəti ilə bağlı, məhkəmələrdə davranışı ilə bağlı. Hətta mən şəxsən özüm müşahidə eləmişəm. Dövlət hesabına təyin olunan vəkillər ağzını açırlar belə, sənin borcundur. Yəni o gözləyir ki, 6 saat, 1 saata 6 manatı alsın geçsin. Bununla bağlı problemlərimiz çoxdur. Sizə uğurlar arzulayırıq. Gəlin ki, növbəti günlərdə də, növbəti iclaslarımızdan sonra sizlərlə əlaqə saxlayacağıq. Təhsillə yox, bu təşəbbüsdə bulunan digər vəkillərlə, digər hüquqşünaslarla da əlaqə saxlayacağıq. Sizə uğurlar. Sağ olun, təşəkkürlər. Mən buradan yeri gəlmişkən fürsətdən istifadə edib Azərbaycan hüquq ictimaiyyətinə səslənirəm. Yadda saxlayaq. Bu ölkə bizimkidir. Bu ölkədə nəyisə yaxşılığa doğru dəyişmək bizim işimizdir. Azərbaycan vətəndaşlarının işidir. Bu yaxşılığa doğru dəyişmə işi də nə sərt inqilabda, nə belə necə deyərlər, yürüşlərdən, mitinglərdən, ya nədənsə sərt formada etirazlardan keçməyə də bilər. Bu keçməyə də bilər. Yəni ki, hər kəs özünün məşğul olduğu sahədə problemlərlə bağlı bir özü təşəbbüs edirsə, etsə, bu inanıram ki, uğurlanır. Buradan səsləndiyim nədir? Vəkillər, hüquqşünaslar, öz ölkəmizin taleyinə biz biganə qala bilmərik. Bunun üçün təşəbbüs edin. Ən azından bizim indiki təşəbbüsümüzü dəstəkləyin. Və yadda saxlayın, biz
Vəkillər Kollegiyasının rəhbərliyinin vurğuladığı kimi incik düşmüş insanlar deyil ki, ki vəkillik fəaliyyətimizdən kənarda qalın. Qələmi ki, əlimizdən alan yoxdur. Başımızı ki, əlimizdən alan yoxdur. Hamımız özümüzün işimizlə məşğuluq. İncik insanların belə necə deyərlər, bir kimlərəsə qarşı gözü götürməz çıxışı deyil. Yəni, Anar Bağırovun çıxışı da var ki, deyir ki, nə deyirlər, desinlər, vecimə döyür. Əvvəla, niyə vecimə döyür? Sən bu təşəbbüslərin hamısını müzakirə etmək borcunda da mükəlləfsən ona. İkincisi, özün təşəbbüsü sürməsən. Üçüncüsü, dövlət orqanlarının, ictimai təşkilatların, təşəbbüslərin qulaq ardına vırmamalısın. Açıq debatlarda necə deyirlər, iştirak etmək lazımdır. Mən bu imkana görə, bizə imkan yaratdığına görə sözümüzü deməyə təşəkkür edirəm sizə və eyni zamanda çağırışımı edirəm ki, heç kəs laqeyd qalmasın, təşəbbüslər irəli sürün, qoşulun, müzakirələrdə iştirak edin. Biz müzakirə üçün açılıq, qapılarımız, telefonlarımız, hər bir qulaqlarımız belə deyək ki, hamısı açıqdır, hamını dinləməyə, bütün təşəbbüsləri nəzərdən keçirtməyə çalışırıq ki, çalışmalıyıq ki, bu sahədə vəziyyət yaxşılığa doğru dəyişsin. Sağ olun. Təşəkkür edirik, bir daha uğurlar.